Salam, hörmətli izləyicilər, təhsil gündəliyinə baxırsınız. Geridə qoyduğumuz həftə ərzində təhsil sahəsində baş verən yeniliklərə nəzər salaq. Azərbaycan məktəbliləri hər il 15-ə yaxın müxtəlif beynəlxalq olimpiada və müsabiqədə iştirak edirlər. Bu bilik yarışlarında uğurlu nəticə əldə etmək əzmkarlıqla bərabər yaxşı hazırlıq tələb edir. Bu səbəbdən vaxtilə beynəlxalq olimpiadaların qalibi olmuş məzun olimpiadaçılar yeni nəsil olimpiadaçıların yetişdirilməsinə qoşulub onlara dəstək olurlar. 2017-2018-ci tədris ilində şagirdlərimiz beynəlxalq fən olimpiadalarında 1 qızıl, 8 gümüş və 20 bürünc medal olmaqla ümumilikdə 29 medal və 7 həvəsləndirici sertifikat qazanıblar. Bu şagirdlər olimpiada hazırlıq mərkəzlərinin yetirmələridir. Artıq 4-cü ildir ki, fəaliyyət göstərən olimpiada hazırlıq mərkəzlərinə Azərbaycanın bölgələrindən və paytaxt məktəblərindən 300-dən çox şagird cəlb edilib. Təhsil Nazirinin əmri ilə Bakı Şəhəri Fizika, Riyaziyyat və İnformatika təmayülü və Kimya-Biologiya təmayülü Respublika liseyləri, eləcə də Sumqayıt Şəhəri Təbiət Elmləri təmayülü gimnaziyanın nəzdində beynəlxalq olimpiadalara hazırlıq mərkəzlərinin yaradılmasında məqsəd, istedadlı şagirdlərin aşkar edilməsi Azərbaycan məktəblərinin iştirak etdikləri beynəlxalq fən olimpiadalarında nailiyyətlərinin artırılmasıdır. Mərkəzlərə yerli və xarici ali məktəblərin Azərbaycan Milli Elmlər Akademiyasının tanınmış alimləri və qabaqcıl müəllimlər cəlb olunub. Onlardan biri də kimya elmləri namizədi Moskva Dövlət Universitetinin qeyri-üzvi kimya kafedrasının dosenti Radion Pandir. 3 il bundan öncə mən kimya fənni üzrə dərsləri tədris etmək üçün Azərbaycana dəvət olundum. Hazırda şagirdlərlə beynəlxalq olimpiada üzrə intensiv hazırlıq keçirik. Uşaqların bilik səviyyələrinə gəldikdə isə deyə bilərəm ki, müxtəlifdir və onlar bu işə çox həvəslidirlər. Vaxtı ilə beynəlxalq olimpiada qalibi olmuş məzun olimpiadaçılardan ali təhsillərini Bakıda davam etdirənləri il boyu, ölkədən kənarda oxuyanlar isə qış və yay tətillərində yeni nəsil olimpiadaçıların yetişdirilməsində yaxından iştirak edirlər. Bizə də yəni medal almış tələbələr dərs keçmişdi. Biz də sadəcə bu ənənəni davam etdiririk. Yəni təsadüflərim çox yaxşıdır. Yəni yeni şagirdlər görürəm. Bu ildən etibarən Amerika Birləşmiş Ştatlarının Stanford Universiteti məzunu Cəfər Cəfərov şagirdlərimizə həftədə 2 dəfə onlayn dərs keçir. İndi bu saat New York saat gecə 2-dir və biz burdan Azərbaycana, Bakıya baxanlara onlayn dərs keçirik. Bu dərslərin uşaqlara çox faydalı olacağını düşünürəm. Uşaqların da səviyyəsindən çox razıyam, deyim. Ümid edirəm bu ilki olimpiadalarda özəl medallardan geri dönəcəklər bu uşaqlar və bu olimpiadanın uşaqlara verdiyi xeyri onlar gələcəkdə universitet həyatında 100% hiss edəcəklər. Buna 100% əmin ola bilərlər. Mən özüm həm universitet həyatında, həm doktorantura həyatında, hətta iş həyatına başvurarkən, işlərə başvurarkən də hiss etmişəm və əminəm ki, bu uşaqlar da hiss edəcəklər. 2017-ci ildə 78 ölkənin məktəblərinin iştirakı ilə keçirilən kimya olimpiadasında qızıl medal qazanan Ramil Babazadə də bu mərkəzin yetirmələrindəndir. Hazırda təhsilini Cənubi Koreyanın KAIST Universitetində davam etdirən Ramil olimpiadaçı uşaqlarla öz biliklərini bölüşəcək. 2016-cı ildən bəri Azərbaycan Beynəlxalq Kimya Olimpiada komandasının üzvü olmuşam. Beynəlxalq olimpiadalarda iştirak etmək şagirdlərin dünya görüşünün formalaşmasında mühüm rol oynayır və onların gələcəkdə uğurlu təhsil almasına yardımcı olur. Beynəlxalq olimpiadada iştirak aylarla çəkən uzun, çətin və intensiv hazırlıq prosesi tələb edir. Şagirdlər dərinləşdirilmiş proqram əsasında intensiv məşqlərə cəlb edilir və çox ciddi hazırlıq mərhələsindən keçirlər. Şagirdlərin fikrincə, beynəlxalq yarışda uğur qazanmalarında hazırlıq mərkəzində keçdikləri məşğələlər böyük rol oynayacaq. Biz həm olimpiad olaraq çox ciddi hazırlaşırıq bu dərslərə, həm bizim üçün olimpiada düşən suallar həll etmək üçün bizə yeni metodlar, yeni texnikalar öyrədir. Şirvan şəhərindən qatılıram. Mən Respublika fən müsabiqəsində 3-cü yer qazanmışam və həftədə 2 dəfə təşkil olunan bu hazırlığa 2 dəfə Şirvan şəhərindən gəlirəm və məqsədim beynəlxalq olimpiadalara qatılmaqdır. İstedadlı şagirdlərə dərs deyən müəllimlər müsabiqə yolu ilə seçilir. İnformatika sahəsi həqiqətən də dünyada bu dəqiqə ən birinci yerdə olan bir sahədir və bu sahədə hər hansı bir şagirdi birinci yerdə görmək, belə deyim, dövlət üçün də, millət üçün də ən gözəl uğur olar. Hazırlıq mərkəzlərində beynəlxalq olimpiadalara hazırlıq yalnız dəqiq fənlər üzrə aparılır. Olimpiadaçılar il ərzində 15-dən artıq beynəlxalq yarışa qatılırlar.
Fevralın 1-dən tələbələrin köçürülməsinə başlanılacaq. Ölkə daxilində və xaricdə yerləşən ali təhsil müəssisələrindən köçürülmək yaxud ixtisasını dəyişmək istəyənlər Transfer Eduaz portalına müraciət etməlidir. Köçürülmədə orta ixtisas təhsili müəssisələrində eləcə də magistratura səviyyəsində təhsil alanlar da iştirak edə bilər. Transfer Eduaz portalı vasitəsilə həyata keçiriləcək sənəd qəbulu fevralın 7-sinə dək davam edəcək. Portala müraciət edən şəxslər köçürülmək istədiyi təhsil müəssisəsini seçib, tələb olunan məlumatları daxil etməklə köçürülmə meyarlarına uyğun gəlib-gəlmədiyini müəyyən edə bilərlər. Tələbələrin köçürülməsi Təhsil Nazirliyinin razılığı ilə qış və yay tətili dövründə həyata keçirilir. Qəbul imtahanlarında tələbələrin topladığı bal qəbul olunduğu ildə köçürülmək istədiyi ali təhsil müəssisəsində müvafiq ixtisas üzrə minimal keçid balından az olmamalıdır. Həmçinin tələbənin qəbul olunduğu və köçürülmək istədiyi ixtisaslar Dövlət İmtahan Mərkəzi tərəfindən müəyyən edilmiş eyni ixtisas qrupu daxilində olmalıdır. Qaydalara əsasən, xarici ölkələrin akreditə olunmayan ali təhsil müəssisələri tələbələrinin və digər ölkələrdə qiyabi təhsil alanların köçürülməsinə icazə verilmir. Transfer Eduaz portalı vasitəsilə köçürülən tələbələr köçürüldüyü ali təhsil müəssisəsindən yaxud ixtisasından imtina etmək hüququna malik deyil. Məktəb direktoru vəzifəsinə işə qəbul üzrə müsabiqənin müsahibə mərhələsi davam edir. Direktorların işə qəbul üzrə müsahibələrə dekabrın 5-dən başlanılıb və bugünədək 575 nəfər namizədlə müsahibələr aparılıb. Müsahibə zamanı namizədlərin peşəkar kompetensiyaları, idarə etmə bacarıqları və ümumi dünya görüşü 5 ballıq şkalı ilə qiymətləndirilir. Bu mərhələ üzrə keçid balı 3 bal müəyyən edilir. Direktorların işə qəbul üzrə müsahibə mərhələsi yanvarın sonuna dək davam edəcək. Bu mərhələdə 730 namizəd iştirak edəcək. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin tələbələri üçün unikal kitabxana istifadəyə verilib. 1 milyon kitab resursuna malik kitabxanada 1200 ədəd elektron kitab var. Burada məşhur kitabxanaların elektron resurslarına, o cümlədən xarici universitetlərinin bazalarına daxil olmaq mümkündür. Kitabxananın birinci mərtəbəsində idarə etmə heyəti və struktur bölmələr kitab evinin arxiv fondu yer alıb. Kitabların hamısı professor müəllim heyətinin seçiminə uyğun çeşidlənib və təsnifatlandırılıb. Universitetin kitabxanasında kitablar xüsusi rəflərdə, xüsusi formalarda saxlanılır. Tələbələr burada istədikləri elm sahələrinə aid kitabları əldə edib oxuya bilərlər. Burada kitabxana üçün nəzərdə tutulmuş xüsusi havalandırma və qoruyucu rejimə malik mavi rəflər hazırlanıb. Kitabxananın qurulması prosesindən bizə məlumat verən Azi Elektron Kitab Evinin müdürü Səlahət Mahmudova dünya təcrübəsindən istifadə olunsa da burada Agnusuya məxsus unikal bir sistemin yaradıldığını, Azi Elektron Kitab Evinin sırf Azi birində olaraq ərsəyə gələn 7 gün 24 saat fəaliyyət göstərən kitabxan olduğunu deyir. Kitab fonduna təxminən 250 min civarında kitab yerləşdirilir və onların hal-hazırda barkodlaşma işi gedir. Əvvəlki düzülüşdən fərqli olaraq kitab evində, rəflərində kitablar universal onluq təsnifat üzrə sistemləşdirilib. Yəni, bütün kitablar elm sahələrinə görə təsnifləşdirilib. Kitabxananın ikinci mərtəbəsi oxucu zallarından ibarətdir. Burada məşhur kitabxanaların elektron resurslarına, o cümlədən xarici universitetlərin bazalarına daxil olmaq mümkündür. Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin yeni istifadəyə verilən kitabxanasının oxu zalından eyni vaxtda 200-dən çox tələbə yararlana bilər. Hazırda imtahan ərəfəsində burada xeyli tələbə var. Gəlin görək, onlar nə oxuyur. Salam. Salam. Siz nə oxuyursunuz? Mən hal-hazırda imtahan üçün ekosistemin quruluşunu oxuyuram. Necədir yeni kitabxananız? Yəni, tam istifadə edə bilirsiniz? Bəli, yeni kitabxanada bizim üçün çox gözəl şərait yaradılıb və buna görə çox minnətdarıq. İstədiyimiz ədəbiyyatları tapa bilirik. Ən əsası, internetdən faydalana bilirik. Wikipedia və digər saytlardan internet çox güclüdür. Universitetimizdə fəaliyyət göstərən üçüncü artıq kitabxanadır və ən böyük kitabxanadır. Şərait gördüyünüz kimi çox yaxşıdır. Kitabxanada gecə məşğul olmaq istəyən tələbələrin pulsuz qidalanması nəzərdə tutulub. Gələcəkdə kitabxananın ikinci hissəsinin də istifadəyə veriləcəyi və onun 1000 kvadrat metrlik ərazini əhatə edəcəyi planlaşdırılır. Hələlik kitabxana ilk növbədə Agnusu tələbələri və əməkdaşları üçün nəzərdə tutulsa da, sonradan bütün ölkə vətəndaşlarının istifadəsində olacaq. Hörmətli izləyicilər, təhsil gündəliyinin bu həftəyə təqdim etdiyi bunlar idi. Təhsil televiziyasına siz Təhsil Nazirliyinin rəsmi internet səhifəsindən, eləcə də sosial şəbəkələrdən baxa bilərsiniz. Sağ olun, salamat qalın.